Hər vaxtınız xeyir olsun, əziz televiziya tamaşaçıları, dəyərli izləyicilər və əlbəttə ki, Beynəlxalq Muğam Mərkəzinə təşrif buyurmuş əziz qonaqlar. Hər birinizi yaradanlar və yaşadanlar salamlayır. Yenidən qarşınızdayıq. İlk olaraq, Səadət İnstrumental Ansamblının ifasında Lalə mahnısını instrumental versiyada dinlədiniz. Mən bir daha təşəkkürümü bildirmək istəyirəm Respublikanın xalq artisti Ağaca Brail Abbasəliyeva və əlbəttə ki, burada əyləşən musiqiçilərimizə. Əziz tamaşaçılarımız, bildiyiniz kimi Yaradanlar və Yaşadanlar verilişi hər zaman öz verilişlərini müxtəlif Azərbaycanın bəstəkarlarına, eləcə də şairlərinə və yaxud da mədəniyyət sahəsində çalışan insanlara həsr edir. Bugünkü verilişimiz də elə sevimli şairimiz Tacəddi Şahtaxlıya həsr olunub. Odur ki, bizə biraz da yaxın əyləşin, biz başlayırıq. Bugün verilişimizdə dəyərli qonaqlarımız var. Mən istərdim onları sizə təqdim eləyim. Tacəddin bəyin yaradıcılığından onlarla bugün geniş söhbət açacaq. Beləliklə, şair Vahid Əziz, xoş gəlmişsiniz. Və eləcə də Tacəddin müəllimin övladı Gültəkin Məmmədova bugün bizimlə bərabərdir. Xoş gördük sizi. Əziz tamaşaçılar, verilişimizin əməkdaşları şair haqqında gözəl bir süjet hazırlayıblar. Gəlin o süjeti birlikdə izləyək, sonra yenidən bura qayıdaq. Ulduzlar bu gecə göylərdə təkdir. Ay yatır hardasa bir mələk kimi. Sabah günəş ilə görüşəcəkdi, geyinib çıxaraq bir çiçək kimi. Yenə hər tərəfdə hökm edir sükut. Bugün səssizlik də min mənalıdır. Uzaq səmalarda görünən bulud qaranlıq gecənin həsbihalıdır. Səssizlik əsərdir hər sənətkara, çünki sakitlikdə yaranır şeir. Deyirəm köksünü verib dağlara, bəlkə dünyamız da şeir düşünür. Şeirlərində daha çox odlar yurdu Azərbaycanı, onun təbiətini, tarixini, görkəmli şəxsiyyətlərini tərənnüm edirdi. Azərbaycanın sevimli şairi Tacəddin Şahtağlı. Şair müxtəlif dövrlərdə digər mövzulara da müraciət etmiş və oxucularının qəlbini oxşamışdı. Sevimli şair Tacəddin Şahtağlı 19 kitabın müəllifi idi. İki Yuva adlı ilk şeirlər kitabı 1970-ci ildə nəşr edilmişdi. Sonrakı illərdə Rəna və Quşlar, İşıqlar Quşlar, Dağlara Qar Yağıb, Yaxşılıq, Dahilər Görüşür və digər kitabları qələmə almışdı. Nəğməkar şair Tacəddin Şahtağlının 15-dən çox şeirinə Azərbaycanın tanınmış bəstəkarları Vasif Adgözəlov, Əfsər Cavanşirov, Ramiz Mustafayev, Nazim Qəmərlinski, Ələkbər Tağıyev kimi bəstəkarlar mahnı bəstəliyiblər. Azərbaycanın sevimli şairi Tacəddin Şahtağlı ömrünün sonuna dək yaşayıb yaratdı, oxucularının qəlbində əbədi olaraq sənətkara çevrildi. Desələr ki, həyatda bir saat ömrün qalıb. Bu bir saat ömürdə söylə, sənə nə lazım? Deyərdim, tək buraxın məni. Qələmi alıb, heç olmasa son dəfə, ikicə misra yazım. Əziz tamaşaçılar, istərdim vaxt yubatmadan ilk ifanı sizə təqdim edək. Musiqisi Bəxtiyar Kərimovundur. Yurdumuza yaraşıqsan. İfa edəcək Məftun Məmmədli. Alqışlarınızla qarşılayaq. Çayım var, o məhsulu bahar üzü yayım var. Neçə neçə bulab dinli
çayın var. O məhsullu baharın zürayı var. Pərdə pərdə sənin də öz payın var. Pərdə pərdə sənin də öz payın var. Safra məyni qələbədir sirdaşım. Yurdumuza yaraşıq sabıqlaşım. Safra məyni qələbədir sirdaşım. Yurdumuza yaraşıq sabıqlaşım. İstərdim ki, növbəti sənətkarımızı səhniyə dəvət edeyim. Musiqisi Ələkbər Tağıyevindir. Düz bir ildir. İfa edir xalq artisti, dəyərli sənətkarımız Gülyaz Məmmədova. Müsal həsrətli
müsal həsrətli çılgın bir dilək. Sən güzdə, sən gündə yüz yana əsən bir külək. Hansımız necəyik? Hansımız necəyik? Özün de görək. O senin ürəyin, bu benim ürəyim. Gülyaz Məmmədova, teşekkür ederim. Gülyaz Hanım, bugün Tacəddin müəllimin ailə üzvləri əyləşiblər burada və mən də bilirəm ki, siz hər zaman şairin sözlərinə yazılmış mahnıları sevə-sevə ifa edirsiniz və istərdim ümumiyyətlə bu haqda biraz söhbət açasınız bizə. Salamlayıram bütün tamaşaçılarımızı və təbii ki, başda ailəsini, gözəl sənətkarlarımızı salamlayıram. Vahid müəllim burada. Təbii ki, hər kəs öz ürək sözlərini deyəcək. Mən ancaq onu deyə bilərəm ki, sözləri o qədər gözəl, doyumlu, qəlbə yatan, insanı düşündürən, qəlbi duyğulu bir insan olub. Allah rəhmət eləsin və bugün də burada olduğumdan məmnun duydum. Çox təşəkkür edirik. Biz də məmnun olduq ki, siz bugün iştirak elədiniz bizim proqramımızda. Minnətdarıq. Çox sağ olun. Əziz tamaşaçılar, verilişimizin əvvəlində qeyd etdim ki, bugün sevilən qonaqlarımız bizimlə bərabərdilər. Və mən istərdim ki, sevilən şairimiz Vahid müəllim, sizə bir sual ünvanlayım. Siz də şairimizin ümumiyyətlə yaradıcılığından danışasınız. Bu haqda istərdim söhbət açasınız. Məmnuniyyətlə, mən Tacəddin Şahtalını tanıyanda bax o şəkildə gördüyünüz Laçın bir oğlanıdır.
zaman vaxtlarımız idi. Və təbii ki, oxumuşdum şeirlərini və bildim ki, qəzetdə işləyir. Yazıçılar Birliyində ənənə olub ki, əyalətdə yaşayan şairdə yazıçılara hər zaman yer veriblər, dəvət ediblər. Tacəddin ən çox yazıçılar ittifaqına, tədbirə dəvət olunan şairlərdəndir. Yəni onu həm Sabir Poeziya günlərində, həm yazıçılar ittifaqının plenumlarında diqqət tədbirə çağırırlar. Çünki Tacəddin Şahtalı da oradan gözəl şairdir. Mən bu tədbirə gələndən qabaq bir də varaqladım onun kitablarını və çox gözəl bir onun bir məzmun poeması var. Dahilər görüşür. Çox qəribədir ki, bu poemada müxtəlif deməli ki, dövrləri birdir. Amma deməli müxtəlif böyük şəxsiyyətləri bir araya gətirib onlar haqqında çox böyük bir gözəl əsər yazıbdır. Mən bir şey deyim sizə ki, Tacəddin Şahtağlının bəyək hörmətli bizim müğənimiz Güləz xanım dedi, çox dili gözəldir, axıcıdır. Mənə belə gəlir ki, mahnılarının qaralaması şairlər yazırlar. Bəstəkarı onları ağlamaya köçürürlər. Niyə? Çünki mahnılar şeirdəki melodiyadan doğur. Bax, bu gözəl mahnı ki, ifa olunur, burada bir çox mahnılar ifa olunacaq. Bunlar hamısı Tacəddin Şahtağlının bu şeirindəki melodiyadan gəlir. Yəni o şeiri yazanda öz ürəyində, öz dünyasında hansı musiqiləri zümzümə eləyibsə, bax, oradan gələn deməli melodiyalardır. Çox maraqlı şairdir, istadlı şairdir. Mən istəyərdim ki, Tacəddin müəllimin bir şeirini sizə oxuyam. Və bura gələndən qabaq, mən deməli, çox həm onun dostuydu, həm mənim dostumdu. Dağlar müəllim, xalçaçıdır. Getdim onunla görüşdüm. Və hətta Dağlar mənə kitabı da verdi. Və onun, deməli, Tacəddin Şahtağlıya əsərdə bir şeir də var, özü mən. Və mən istəyərdim, bir gün əgər vaxtımız olsa, Tacəddin müəllimin bir şeirini oxuyam. Buyurun, böyük məmnuniyyətlə yani, dinləyirəm. Hər halda qələm adamı, qələm adamının şeirini oxuyar. Fikirlər. Bizə çox qəribədir bu şeiri oxuyacağım. Şairlər özlərin yazırlar və tək özlərin yazmırlar, eyni zamanda minlərlə insanların düşüncələrini yazırlar. Bu şeirdə Tacəddin Şahtağlı həm özünü yazıb, həm də ki dövründə başına müxtəlif problemlər gələ bilən insanların həyatını əks elətdirib. Hərdən biri kəsib başım üstünü, ilan kimi çalar vurar fikirlər, hakim kimi qurub o kürsüsünü, qarşımda məhkəmə qurar fikirlər. Haradasa nə baxsa qoçaqlığımı, evdən başqa evə qaçaqlığımı, azlığım yolları çaşan ağlımı müqəssir eləyib sorar fikirlər. Əl çəkmir başımdan bir an beləcə, yolumda dağ olub qıslayar küncə, rahatlıq verməzlər mənə ölüncə, əridar şam kimi yorar fikirlər. Hər mənasız günüm mənə dərd olar, azalmaz çəkisi elə hey dolar, ömrümün gülləri açmadan solar, saraldar fikirlər, qırar fikirlər, fikirlər böyüyüb, dərd olub hərdən, mənim qismətimə çən enir göydən, keçir qəm qatarı, hər gün üstümdən, qəlbimə miskillik salıb fikirlər. Tacəddin Şahtağlıma rəhmət eləsin. Gözəl insandır və onu da deyim ki, birisi bəyək dostlarımla söhbət edirəm. Adam dünyaya gələndə adı özündən barabar gəlir. Və ikinci də ki, belə bir şey də deyirlər. Dostunu denən göstər, deyim sən kimsən. Mənə belə gəlir ki, mən bir gün burada Tacəddin müəllimin evlatlarını gördüm, nəvələrini gördüm. Mənə belə gəlir ki, Tacəddin Şahtağlını həyatda görməyən adamlarda Tacəddin şəxsiyyəti haqqında təsəvvür yaratmaq üçün onun övladları ilə ünsiyyət olmaq yetərli olardı. Var olun ki, varsınız və onun şərəfini belə uca tuturuz. Təşəkkür edirik. Vahid əziz, minnətdar, çox sağ olun mənim. Təşəkkür edirik və biz davam edirik. Əziz tamaşaçılar, növbəti mahnıda şair Azərbaycanımızın dilbər güşələrindən olan Qəbələni təsvir edib. Elə mahnı da belə adlanır, Qəbələ. Musiqisi Nazim Qəmərlinskinindir. İfa edir Azərbaycan televiziyası və radiosunun solisti Rövşən Əziz. Thank you.
sen Azerbaycan'ın dağlar boyunda gözel qəbələr dilbər göşəsi sən Azerbaycan'ın dağlar boyunda gözel qəbələr sanki cənnəti sən bu dünyanın sanki cənnəti sən bu dünyanın her ilden iden dağlar boyunda gözel qəbələr üstün gözelleşir her ilden iden dağlar boyunda gözel qəbələr üstüne kalmış ağlarım gözel bir nahur görür cabulamadım yanaşır üstüne kalmış ağlarım çok gezip dolandım bahçanı bağladım çok gezip dolandım bahçanı bağladım dağla seyreyi gülbürler güler dağlar boyunda gözel kebeler səndədir qeyrətli oğlanlar qızlar kimin nə həddi var sənə tay gələyən dağlar qoynumda gözəl qəbələr kimin nə həddi var sənə tay gələyən dağların qoynumda dağların qoynumda gözəl aman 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 aydan kimin ne haddi var sana tay gelen dağlar boyunda gözel kebel kimin ne haddi var sana tay gelen dağlar boyunda gözel kebel kimin ne haddi var sana tay gelen dağlar boyunda gözel kebel kimin çok teşekkür Rövşən Əziz, minnətdarıq, çok sağ ol Rövşən. Əziz dostlar, devam edirik. Bugün Tacəddin Şahdağlığının sözlərinə yazılmış mahnıları eşidəcəksiniz.
Və elə istərdim növbəti sənətkarı səhniyə dəvət eləyək. Musiqisi Vasif Adgözalovundur. Xoşum gəlir. İfa edir Azərbaycanın xalq artisti Gülyanaq Məmmədova. Təkcə sənə xoşum gəlir.
Gülyanaq Məmmədova. Təşəkkürümüzü bildiririk. Çox sağ olun. Bu mahnını bir çox sənətkarlarımız ifa edib təbii ki. Gülyanaq xanım, bugün siz də öz məlahətli səsinizlə bizə bunu gözəl şəkildə təqdim etdiniz. Ümumiyyətlə istərdim ki, şair haqqında, eləcə də verilişimiz haqqında öz fikirlərinizi bölüşəsiniz. Xoş olar. Məmnuniyyətlə, nə xoş ki, nə gözəl ki, bu günləri yaradan yaşadanlar proqramı məhz Tacəddin Şahdağlıya, onun yaradıcılığına həsr olunubdur. Mən də məmnunum bu gecədə iştirak etməyimlə və təbii ki, bu proqramda biz bir çox şeylər öyrəndik, baxmayaraq ki, illərdə səhnədəyik. Yəni, bir çox bu sevdiyimiz nəğmələrin biz hər zaman bəstəkarını deyirik, qeyd edirik, amma bir çox hallarda şairi bəzən unuturuq. Amma görün nə qədər gözəl ki, nə qədər xoş ki, bu mahnıları sevə-sevə hər zaman izləmişdik. Amma bir diqqət yetirməmişdik ki, hə, bunun sözləri məhz Tacəddin Şahdağlınındır. Nə xoş, nə gözəl sözlərin yaradıcısı. Şairlər ölmür, yaradıcı insanlar ölmür, bəstəkarlar ölmür. Onlar yaratdıqları ilə hər zaman yaşayırlar. Çünki yaradanları yaşadanlar da bizim xalqımızdır. Sizlər sağ olun ki, bizim Azərbaycan xalqının belə dəyərli insanlarına, yaradıcı insanlarına dəyər verirsiniz, sevirsiniz, hər zaman qəlbinizdə, ruhunuzda yaşadırsınız. Elə biz də sevə-sevə o sevgini öz nəğmələrimizdə bildiririk. Məhz bu mahnını da bugün ilk dəfə mən ifa elədim. Hər zaman sevə-sevə Akif İslamzadə kimi gözəl sənətkarımız və digərlərindən eşitmişdik. Amma məhz bunu da mənə Ağacəbrəl müəllim, gözəl sənətkarımız sağ olsun təklif elədi ki, çünki biz bura hər gəldiyimizdə mahnıları bizə seçimini Ağacəbrəl müəllim eləyir. İfa eləmədiyim mahnıları ifa etdincə çox xoş olur mənim üçün. Bugün də çox şadam ki, məhz Tacəddin Şahdağlının həm ailəsinin qızı Gültəkin xanımı yaxından gördüm, həm onu sevənlərlə mən də görüşdüm. Çox sağ olun. Biz də şad olduq ki, sizi gördük və sizin ifalarınızı dinlədik. Təşəkkür edirik. Yaradanlar və yaşadanlar davam edir, əziz tamaşaçılar. Bugün qeyd etdiyim kimi, şairin ailə üzvləri, yaxınları bizimlə bərabərdilər və mən çox istərdim ki, onun övladı olan Gültəkin xanım, sizinlə danışım, sizinlə söhbət açım. Ümumiyyətlə, bir övlad kimi istərdik şair haqqında öz xatirələrinizi bizimlə bölüşəsiniz. Buyurun. Tacəddin Şahdağlının işığına yığılan hər bir kəsi, hər bir bugünkü tədbirin ərsəyə gəlməsində əziyyət olan hər bir kəsə, kiçikdən böyüyə, hər kəsə minnətdarlığımı bildirirəm. Yəni, başda Azərbaycan Televiziya və Radiosu rəhbərliyinə və Yaradanlar, Yaşadanlar verilişinin bütün əməkdaşlarına, gözəl sənətçilərimizə, şairimizə, yəni şərəf duyuruq ki, bu cürə gözəl anları yaşadırsınız bizə. Ağacəbrəl müəllimə, hər kəsə tək-tək təşəkkürümü bildirirəm şairin ailəsi adından, evladları adından. Yəni bugünkü anları bizə yaşatdığınıza görə bir daha var olun. Yəni sizə nələr desək, bugünkü yəni mənim duyğulu anlarım o qədər böyükdür ki, inandırım ki, mən öz fikirlərimi izah eləməkdən belə çətinlik çəkirəm. Yəni, Tacəddin Şahdağlını təbii ki, bir şair kimi, mən nə yazaram, nə ədəbiyyatçıyam, nə yəni onun sahəsi haqqında, onun şairliyi haqqında danışmaq mənə düşməz. Yəni, təbii ki, bir ata Tacəddin Şahdağlı haqqında məlumat vermək istəyərdim. Nə qədər ağır olsa da bugünkü gündə onun haqqında istəyərdim ki, bəzi xatirələrimi bölüşüm. Yəni, hər bir evlad öz atasına, öz valideyninə müqəddəs baxır. Hər bir evlad öz valideynini uca görür. Yəni, biz də beləyik təbii ki, zamanında bizə həddindən artıq dəyər, həddindən artıq zaman, həddindən artıq sevgi verən bir ata haqqında nə deyə bilərəm? Yəni, yaradıcılığı Azərbaycan xalqına, amma atalığı bizə eləmiş insan haqqında çox şey deyə bilərəm. Yəni, biz evlad, ailədə 6 evladıq, 5 qız, 1 oğlan. Bizim hər birimizə tək-tək bu insan o qədər vaxt ayırıb, o qədər bizim qayğılarımızı çəkib ki, inandırım ki, hal-hazırda mən hansı birini deyim, hətta ona çətinlik çəkirəm. Amma ailəmizin, bilirsiniz ki, biz Qəbələ rayonunda yaşamışıq və uşaqlıq və gənclik illərimiz o dövrlərə, o bölgəyə yəni təsadüf edib. Yəni, Sovetlər dönəmində yaşamış bir
tədris almış, təhsil almış bir evlatlardıq. Qəbələ 4 mövsüm yaşayırdı. Yəni qışı da, yazı da, payızı da həmişə gözəl idi. Hatırlayıram, qış mövsümündə daim atamız bizimlə oynayır, daim bizimlə qar topuya qədər oynayırdı. Yəni o qədər vaxt ayırmaqdan çəkinmirdi, usanmırdı. Hər bir evladı ilə çox həddindən artıq çox qayğı göstərirdi. Bizim hər bir xırda problemlərimizə, təhsilimizə, yəni bütün bizim hər xırda problemimizin başında atamız dururdu. Ailədə anam sərt qadın olsa da, atam ama çox mərhəmətli bir insan idi. Yəni daim ona sığınırdıq, onun bizim yəni arxamızda dayanacağına, hər hansı bir arzularımızın həyata keçəcəyini biz daim ona güvənərək yəni onunla məsləhət edirdik. Yəni çox danışmaq olar, hər bir evlat saatlarla onun haqqında danışmaq olar. Sadəcə bir kəlmə ilə sözümü yekunlaşdırmaq istəyirəm. Qayğıkeş ata, qayğıkeş insan, mehriban, mərhəmətli ata. Yəni daim bizi təhsilə, tərbiyəyə yönləndirən bir insan. Yəni onun haqqında saatlarla danışa bilərik. Qısacası Azərbaycan xalqının dəyərli şairidirsə, əgər Azərbaycan xalqına bir şair kimi onu təqdim eləyibsə tanrımız, o da evlatlarını Azərbaycan xalqına tərbiyəli, təhsilli evlat kimi yəni yetişdirməyə nail olmuşdur. Ona görə mən bir daha hər birinizə təşəkkür edirəm ki, bugünkü verilişi təşkil eləmişsiniz və bu qədər gözəl sözlər onun haqqında danışıldı. Vahid müəllim, sizə də təşəkkür edirəm. Gözəl müğənnilərimizə də, bütün yaradıcı heyətə, hamınıza bir daha dərindən təşəkkür edirəm. Çox sağ olun. Çox sağ olun. Biz sizə təşəkkür edirik. Allah ailənizi qorusun. Minnətdarıq. Davam edirik, əziz tamaşaçılar. Və istərdim keçid alaq növbəti musiqiyə. Musiqisi dəyərli sənətkarımız Zeynəb Xanlarovanındır. Təbii ki, izləyirsə bizi, onu da salamlayırıq, onu da can sağlığı arzu edirik. Gəl al qadamı adlanır bu mahnı. İfa edəcək əməkdar artist Gülüstan Əliyeva. Alqışlarınızla. Yanlıştı seni
rahmanına. Bir bakmakla saldın beni kara gözler. Yetmezdi mi bu? Yetmezdi mi bu? Sonra da çektin dara gözler. Bir dastana sığmaz, bir dastana sığmaz bu bakışlarda kime? Bir söyle görürüm sen hala ceyran hala gör. Yaradanlar və yaşadanları izləyirsiniz, əziz tamaşaçılar və yavaş-yavaş gəldik, çıxdıq verilişimizin sonuna. Və mən çox istərdim ki, Ağa Cəbrayıl müəllim, sizinlə söhbət edək. Bugünkü verilişimiz haqqında istərdim, siz də öz fikirlərinizi paylaşasınız. Buyurun. Biz bu 4 il yaşadanlar, yaradanlar verilişində də bu mənə müraciət olunanda ki, baxdım, orada mənə bir doğma mahnı var idi, Xoşum Gəlir. Xoşum Gəlir mahnısını mən ifa eləmişəm, həm də klip. Tamaşaçılar bilir, onun sözlərində o şairin kim olduğu daha yaxından bilinir. Onun ürəyi, onun daxili aləmi daha çox orada özün biruzə verir. Və mən bugünkü gecəni hazırlayarkən də fikir verirsiniz, xalq artistləri ilə yanaşı gənc muğam müsabiqəsinin laureatlarından da istifadə eləmişəm. Yəni bu mahnıların içərisində çox az eşidilən mahnılar da var. Bizim solistlərə mən təşəkkür edirəm. Çox gözəl ifa elədilər. Bugün onların öz təsirinə düşən mahnılardan. Və bizim gələn qonaqlara çox sağ olun deyirəm. Çünki ikinci cərgədə mən elə simalar görürəm. Onların hər biri ürək sözlə dolmuş insanlardır. Və bugünkü gecənin yaxşı alınması üçün bütün kollektivimizə mən öz təşəkkür edirəm. Mən biraz onları hərdən bir incidirəm ki, o biraz bizim musiqilərimiz çox eşidilən musiqiləri hasantı ifa eləmək. Amma belə musiqiləri ki, biz bu günləri ifa elədik, bir növ marifləndirici kimi başqa kollektivlər də bu mahnılardan istifadə eləsinlər. Ruhu şad olsun. Təşəkkür edirik. Respublikanın xalq artisti Ağa Cəbrayıl Abbasəliyev. Minnətdarım. Belə əziz dostlar, gəldik çıxdıq verilişimizin sonuna. Mən sonda təşəkkürümü bildirmək istəyirəm. Bugün bizimlə bərabər olan hər kəsə, dəyərli qonaqlarımıza minnətdarlığımızı bildiririk, musiqiçilərimizə təşəkkürümüzü bildiririk, eləcə də burada əyləşən sənətkarlarımıza. Minnətdarıq hər birinizə. Bugün sevilən şair Tacəddin Şahdağlı haqqında söhbət açdıq. Ümid edirəm ki, bizə ayrılan vaxt ərzində siz də öz vaxtınızı səmərəli keçirdiniz. Gələn həftə yenidən görüşəcəyik. Sonda isə istərdim daha bir mahnını sizə təqdim edək. Musiqisi Ramiz Mustafayevindir. Bəs harda qaldı? İfa edir Azərbaycanın xalq artistləri Gülyaz və Gülyanaq Məmmədovalar. Buyurun. Sultansan, göğde olduzu dağda dağda. Ben seni eşkimi sultansan.
da zaman nefes harda dağılırım. Bir din ehdimden bir dert dönmürüm. Bu sahta zaman nefes harda dağılırım. Sen defası sanmış ben intikamım. Bir din eman nefes harda dağılırım. Sen defası sanmış ben intikamım. Bir din eman nefes harda dağılırım.